Axşamınız xeyirli olsun, dəyərli izləyicilər. Xoş gördük hər birinizi. Space-in efirində, Space Magazin verilişi efirdədir. Bu həftədə, bir həftə ərzində baş verən ən maraqlı məlumatları bir araya toplayıb qarşınıza gəlmişik. Odur ki, vaxt itirmədən əvvəlcə anonslarımızı izləyək, daha sonra bütün baş verənləri sizə bir-bir aparıcınız Ayten Lela qızı təqdim edəcək. Onu da qeyd edim ki, Space Magazin verilişinin baş sponsoru Rəşad Oğlu İnşaat, sponsoru isə Bal Ləhdi. Nami Qaraçuxurlunun səhhəti pisləşdi. Hal elə idi ki, evdən çıxmaq mümkün deyil idi. Hacı Nuran toyunun hazırlığına başladı. Kostyumunuz hazırdır, deməli toy yaxındır. O hazır vəziyyətdə qalıb. Faris İlyas və Nadir Rüstəmli toquşdu. Çıxartsaq belə arxivlərini, ortada heç nə yoxdur. Show biznesdə növbəti qalmaqal. Sonda boşsan da yəni. Bütün bunlar və daha çoxu. Birazdan Ayten Leyla qızının təqdimatında Space Magazində verilişin baş sponsoru Rəşadoğlu İnşaat, sponsor Balland. Anonsları izlədik, verilişimiz isə öz axarıyla davam edir. İlk rubrikamız olan olanları sizə təqdim edirik. Gəlin bərabər bir həftə ərzində Azərbaycan və dünya şov biznesində nələrin baş verdiyinə bərabər nəzər salaq. Hətta baxıb biləcəyik ki, hansı hadisələr bir həftə ərzində gündəm olub. Sevilən kanalımızın sevilən izləyiciləri həftəmizə ən qaynar xəbərlərin yer aldığı olanlar rubrikası ilə start veririk. İşgüzar, qalmaqallı, söz-söhbətli şov sakinləri bu həftədə bir yerdə dayanmadılar. Nələr etdilər, nələr? Vaxt itirmədən keçid alaq sujetimizə. Həftəmizə sevindirici bir xəbərlə başlayırıq. Uzun müddətdə efirdən uzaq qalan xalq artisti Nisə Qasımova yeni qərar verib. Müğənni bundan sonra tez-tez verilişlərə qatılacağını bildirib. Bununla bağlı sosial şəbəkədə paylaşım edən Qasımova, düşündüm ki, artıq görünmək və yeni mahnılarla gəlmək lazımdır, hörmətlərimlə deyə bildirib. Səhnəmizin pop divası, xalq artisti Aygün Kazımova, müğənni Rəsul Əfəndiyevlə növbəti dəfə duet oxuyub. İfaçıların rus dilində səsləndirdiyi mahnı Pagadi Pastoy adlanır. Mahnı hazırda YouTube kanalına yerləşdirilməsə də, radiolarda, musiqi platformalarında yer alıb. Kazımova və Əfəndiyev mahnını kliplə birlikdə təqdim etməyi planlaşdırır. Müğənni yeni işləri üçün fotokamera qarşısına keçərək şəkillər də çəkdirib. Sevilən ifaçı Aynur Dadaşova sosial şəbəkədə arxiv fotosunu paylaşıb. İfaçı uşaqlıqda anası ilə çəkilən şəklini pərəstişkarları ilə bölüşüb. Əməkdar artist Rafael İskəndərovun paylaşımı izləyiciləri kövrəldi. Sənətçi Bizim Cəbiş Müəllim və Məhəllə filmlərinin çəkildiyi həyətə yollanaraq həmin anları Instagramda paylaşıb. Heç vaxt ağlıma gəlməzdi ki, uşaq vaxtı sevə-sevə baxdığım Bizim Cəbiş Müəllim filmi çəkilən həyətlə bağlı mənim özümün də xatirələrim olar. Çünki Məhəllə filmi də bu həyətdə çəkilib. Bu qüdrətin çıxıb düşdüyü pləkəndi. Ora Dilarənin çağırdığı eyvandı. Burada Tofiqin evi idi. Zarafat Zarafat gələn il bu filmin 20 yaşı tamam olur deyə aktyor qeyd edib. Əməkdar artist Lalə Məmmədova sosial şəbəkədə yeni fotolarını paylaşıb. Qısa ətək, ağ köynə və qara pencəkdə kamera qarşısına keçən sənətçi geyimini qara əlcəklərlə tamamlayıb. Onun stili üzərində Elnur Həsənov çalışıb. Səyahətləri sevən müğənni Sevda Yahyayeva evindən video paylaşıb. Görüntüdə eyni zamanda ifaçının həkim yoldaşı Zakir Bayramov da yer alıb. Zakir Bayramov insanlara hamiləlik mövzusunun çox maraqlı olduğunu vurğulayıb. Qeyd edək ki, Sevda hazırda ana olmağa hazırlaşır. Rəqqasə Fatimə Fətəliyeva tədbirlə bağlı Şuşaya yollanıb. Sənətçi Cıdur düzündə Şuşanın dağları mahnısının sədaları altında rəqs edib. Fatimə həmin görüntüləri Instagram hesabında yayımlayıb. O paylaşımına Şuşa, sən əfsanəsən, sənin hər daşında tariximiz danışır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Cənab Prezident, Allah sizi qorusun, sayənizdə torpaqlarımızın havasını doya-doya udurq deyə sözlərini yazıb. Meyxanaçı müğənni Namiq Qaraçuxurlu yeni mahnısını təqdim edib. Sənətçinin səsləndirdiyi Sözlüm adlı mahnı YouTube kanalında yerləşdirilib. Bəstənin müəllifi Qaraçuxurlunun özüdür. Əziz izləyicilərimiz, bu həftəlik ölkəmizin şov biznes aləmində baş verənlər bu qədər. İndi isə Türkiyə və dünya şov biznesinə nəzər salaq. Bir neçə gün öncə Qala Gecəyə qatılan müğənni aktrisa Selena Gomez üzü ilə diqqət çəkmişdi. Sənətçinin məşhur brendlərdən birinə məxsus brilyant daşlarla bəzədilən pələng figurlu
qorunduqlu üzüyün dəyəri bəlli olub. Aktrisa zinət əşyasına 219 min dollar, təxminən 372 min 160 manat ödəyib. Hollywood ulduzu Brad Pitt Formula 1-ə həsr olunan filmdə rol alacaq. Ekran işində Brad gənclərdən birinə dəstək olmaq üçün bu idman növünə qayıdan əfsanəvi veteran pilot obrazını canlandıracaq. Çəkiliş meydançasında Mercedes pilotu və 7 qat Formula 1 çempionu Lewis yaradıcılara məsləhətlər verəcək. Bəli, əziz izləyicilərimiz, bu da şov biznesdə baş verən ən yeniliklər. Space Magazine izləməyə davam edin. İndi isə Space Magazine verilişinin sponsoru olan Balland haqqında qısaca məlumatımız var. Kəlbəcər dağlarının ətrini Balland halal süfrənizə gətirir, həm də halallıqla gətirir. Dağ çəmən balımızın tərkibində yüzlərlə dağ çiçəyinin nektarı, əlimizin zəhməti, ürəyimizin sevgisi var. 30 illik acımız şirin gerçəkliyə çevrilib. Balımızın ətri şirin xatirələrinizi, gənclik yaddaşınızı özünüzə qaytaracaq. Əlaqə nömrəsi 050-555-64-33. Balland, tezliklə tərifdə. Balland'ın məhsullarından əsla vaz keçməyin, çünki adımız fərqimizdir. Muğam ifaçısı, sevilən xanəndə Dədə Süleyman dünyasını dəyişdi. Biz də Space Magazine kollektivi olaraq Dədə Süleymanın ailəsinə səbir diləyirik. Azərbaycan incəsənəti üçün daha bir itki. Hər kəsin Dədə Süleyman kimi tanıdığı əməkdar artist Süleyman Abdullayev vəfat etdi. Son zamanlar səhhəti heç də yaxşı olmayan Dədə Süleyman dünyasını dəyişəcəyini hiss etmişdi. Mən ölümdən qorxan deyiləm. Ha bax Allahın ölüm vaxtı, mənim vaxtım gəlsə, vaxtı almazsa, yəqin onun yanına gedəcəm, ayrı yerim. Mənə zəng elədi ki, nə qarə sən, neyini sən, dedim, heç nə, mən yox idim burada. Dedim, mən dünyamı dəyişirəm, gəl bir səni görüm, səndən görüşək. Biraz telefonda ağladım, elədim, dedim, dedə, Allah eləməsin, bu dəqiqə gəlirəm, sənə heç nə olmaz. Gəldik, burada da gördünüz. Baxdım, elə sadəcə ancaq əlimdən ağlamaq gəldi, kövrələmək gəldi. Sən bir mahnı oxumuşsanı, məhəbbət oxuyan mahnı. Hayır ki, məhəbbətin. Seyran sahabətindir sözləri. O bir cümləyilə bütün yarısı şairləri başına yıxışır və başına. Ona dədə adını xalq vermişdi. Süleyman Abdullayev evdən yox, eldən getdi. Dədə Süleyman bir şəxsiyyət idi. Çox nadir hallarda olurdu ki, sənətinlə şəxsiyyəti üst-üstə düşərdi. Elə belə insana ad qoymazlar, el qoyur, el oba qoyur. Biri var evdən gedəsən, biri var eldən. Böyük sənətkarımız eldən getdi. Bir neçə gün öncə xəstəxanaya yerləşdirilən sənətkarın qızına dediyi son sözləri ürək parçaladı. Reanimasiyada atam yatırdı. Dünən saatlarında, axşam saatlarında sağ olsun rəhbərlik. Burada mənə icazə verdilər, mən girdim yanına. Əlimi sıxdı, dedi ki, məni buradan çıxart, apar. Mən də evimə gətirdim, öz evimə. Saat 5-6-ya işləmişdi, bu vaxtlar olardı. Apardım. Bir neçə saat yaşadı səhər. 10-11-ə işləmiş, dünyasını dəyişdi. Şəkər xəstəliyindən əziyyət çəkən əməkdar artistin səhhətində başqa problemlər də var imiş. Baş barmağı keçən amputasiya olmuşdu. Bu ildə balaca barmağı, o çökələ barmaq deyirlər də el arasında. Sonra qangrena yuxarıya getdi. Sonramdakı bədən o əməliyyata, topuqdan yuxarı olunası əməliyyata cavab vermədi. Çünki böyrək işləmədi, bir böyrək. Ürək 30% işlədi. Balnitsada da bir iki gündür biz başa düşdük. Yəni, oradakı cavablardan bildik ki, sirroz, qaraciyər sirrozuymuş.
qan azlığı dəhşət dərəcədə vardı, qan köçürtmüşdülər. Yəni o bədən cavab vermədiyi üçün, yəni bu şeyləri eləmək mümkün olmadı. Yəni atamı bütün həkimlər sağ olsun. Hamı öz bildiyi nə varsa əlindən gələni elədilər, amma mümkün olmadı. O, sonuncu dəfə mənzildən çıxır, amma bu gedişin əvvəlkilərdən bir fərqi var. Dədə Süleyman bir də geri qayıtmayacaq. Ey könüldə zəhmini hal olmasaydı, ey seyir! Onunla vida mərasimi Təzəpir məscidində oldu. O kişinin əməllərin bir tərəziyi yıxsan tonlardan artıq olar. Süleyman müəllim, Allah sənə rəhmət eləsin. Artıq xalq sənə dədə adam vermişdi, xalqın dədəsisən sən. Amma sən gərək belə tez getməyədin, tərk eləməyədin. Həm bizi yetim qoydun, həm də musiqimizi, muğamlarımızı. Süleyman Abdullayev kimi sənət sahibləri olanlar ölmürlər. Onlar daima yaşayırlar və yaşayacaqlar. Oradakı o ifalar, o muğamlar, təsniflər, mahnılar, zəngülalər, butar bunlar, bütün bunlar hamısı xalqının, millətin sərvətidir. Bu da son. O, alqışlarla son mənzilinə yola salındı. Allah rəhmət eləsin. Mən kimə borçlu olmadımsa, ona borçluyam, bağışlasın məni. Kimə hörmət eləməmişəmsə, gələşdirir mən onu, qəbul eləməsin. Nami Qaraçuxurlunun səhhəti pisləşdi. Hal elə idi ki, evdən çıxmaq mümkün deyil idi. Hacı Nuran toyunun hazırlığına başladı. Kostyumunuz hazırdır. Deməli toy yaxındır. O hazır vəziyyətdə qalıb. Faris İlyas və Nadir Rüstəmli toqquşdu. Çıxartsaq belə arxivlərini, ortada heç nə yoxdur. Show biznesdə növbəti qalmaqal. Sonda boşdan da yəni. Bütün bunlar və daha çoxu. Birazdan Ayten Leyla qızının təqdimatında Space Magazində verilişin baş sponsoru Rəşadoğlu İnşaat. Sponsor Balland. Həm aparıcı, həm müğənni olan sevimli həmkarımız Fariz İlyas Space Magazin kamerası qarşısına keçib nələr danışdı, nələr. İndi biləcəksiniz ki, o hansı müğənnini tənqid etdi. Düşünürəm ki, irəliyən verilişimizdə Fariz İlyasa həmin müğənni elə öz cavabını verəcək. Fariz İlyas Avroviziya təmsilçilərimizi hədəf aldı. Çıxartsaq belə arxivlərini, ortada heç nə yoxdur. Ulduzluq nəyə güvənib var? Müğənnidən sərt sözlər. Bu cür maraqsız iştirakçılar seçiləndən sonra nə oxuduqları mahnılar yadda qalmayıb. Fariz İlyas və Nadir Rüstəmlə arasında qalma qal. Çox biznesdə bir dənə Nadir tanıyıram, o da Nadir Qafarzadədir. Gənc ifaçılar burun buruna gəldi. Sonda boşdan da yəni. Sonda boşdan da yəni. Diqqət ekranı az sonra. Bu dəfəki qonağımız həm müğənni, həm aparıcı, həm də aktyordur. Bəli, düz təxmin edirsiniz. Qarşılayın Fariz İlyas. Görüşmüşdü yerkən, sən də çəkici görkəm. Vurulmuşam möhkəm, bir də görüşək bəlkəm. Çox maraqlı söhbətlərlə Fariz İlyas bu həftə Space Magazindədir. Farizi aldıq kameramız qarşısına, başladıq son zamanların fitnə çevrilən onsuz da mahnısından danışmağa. Sadəcə sözlərinə deyil, musiqisinə də biraz diqqət yetirsəz, back, belə deyə də, vokallar var orada, mənim hayqırışlarım. Yürək məhv olur, parə-parə, onsuzda, yolumuzda ayrılır istəməsən. Hansı ki, mənim o ifadə edə bilmədiyim duyğular var ki, orada mən onu həmin vokallarla
ötürmeye çalışmış Allah'ımda. Bunu bütün böyle yarı yolda kalmış, hayata uğramış insanlar. Sen yarı yolda kim koyun? Boş verin. Onsuzda yolumuzda ayrılır istemezsen bile bile yazılıp taleye sonsuza çok uzak ele bir yerde yemkin eli çatar nerede sesin gelen. Müğənni öz təbiriylə desək, onu yarıda qoyanlardan söz açmasa da, bizdə bir informasiyalar var ki, gəl görəsən. Hətta bildiyimiz qədəriylə Faris hamıdan xəbərsiz ailə həyatı qurub. Bu mahnı daha keçmiş hissləri ifadə edir. Ona görə də onun mənim evliliyimlə heç bir əlaqəsi yoxdur. Evlilik daha sonra oldu və nə yaxşı ki də oldu. Məhz evlilikdən sonra da həyatımda çiçəklənmə dövrü başladı. Mən tam xoşbəxtəm. O dönemde aslında böyle deyim, pandemiya dönemiydi, gah restoranlar açılırdı, gah bağlanırdı vesaire. Biz de tez vaxt tapan kimi toyu saldı ve gördüğünüz kimi elə evlilik döneminde de bu mahnılar, klipler ışığı görmeye başladı. Bəli, bizim daha doğrusu Farizin qonağı var. Ve çünkü çok çetin dönemler. Yəqin fanatımdır da, mən də görmək istəyirəm. Şəkil çəkdim. Axtarıb tapdım səni, sən də mi sevdin yar məni? Gün haldır görmür gözüm, şadlığımdan dünyanı. Bu qədər gülmək bəsdi, indi gəlin biraz da daha ciddi mövzulardan danışaq. Fariz İlyas və Nadir Rüstəmli arasında nələr baş verir? Bugün şou aləmində növbəti qalmaqalın təməli qoyulacaq. Hər şey müxbirimizin Farizə Avroviziya mahnı müsabiqəsində iştirak etmək istəyirsən ya yox sualını verməsi ilə başladı. Belə iştirakçılardan sonra artıq getmək istəmirəm. İstəmirsən, amma əvvəl fikrin olub. Təbii ki, əvvəl dediyim kimi çox böyük maraq var idi Avroviziyaya. Mənə də tez-tez sual verdilər ki, bəlkə siz də gedəsiniz və s. Amma orada seçimləri aparan bəzi şəxslər var ki, bu fikirlər onlara xoş gəlmir. Hansı ki, mən hər dəfə deyirəm öz çıxışlarımda ki, orada mən Azərbaycan koloritlərini görmək istəyirəm. Məsələn, mən orada Azərbaycan xalçasını görmək istəyirəm. Bu boyda ölkədə bir bəstəkar yoxdurmu ki, onun yazdığı mahnını, şairinin yazdığı sözləri biz Avropa səhnəsinə çıxara bilmirik. Samirlə Elnur Day After Day oxuyanda Gövhər Həsənzadə möhtəşəm bir əsərlə getdi. Avropa heyran qalmışdı o əsərə. Kompozisiya necə gözəl idi, necə düşünülmüş. Yaxşı, belə başa düşdük ki, Avroviziyaya getmək fikrindən daşınmısan. Bəs de görək, sonuncu Avroviziya təmsilçimiz Nadir Rüstəmlinin çıxışını izləmisənmi? Nadir 16-cı ilə çıxdı məsələn. Görsən, heç mən bilmirəm, heç neçənci yer tutub, neyniyib, heç nə oxuyub da heç yadımda deyil. O Nadir Rüstəmlinin nəinki dünya, heç ölkə səviyyəsində belə tanınmadığını dilə gətirib Nadiri məsxərəyə qoydu. Çox gülməli idi həqiqətən o açıqlama. Doğrudan elə şeylər açılıyor. Mən şov biznesdə bir dənə Nadir tanıyıram, o da Nadir Qafarzadədir. Hələ ki o dediyimiz şəxsi. Doğrudan tanıyırlar yani. Yəqin polislər nətər tanıyıblar görəsə onu. Çünki heç çox adam heç onu tanımır məncə. Fariz İlyas özündən çıxdı. İfaçı son illərdəki Avroviziya təmsilçilərimizin maraqsız iştirakçılar olduğunu dönə-dönə vurguladı. Avroviziyaya getmək, bəli, həqiqətən də gözəl bir hadisədir. Bu cür maraqsız iştirakçılar seçiləndən sonra baxanların sayı da azalır. Heç mən son illərdə heç bilmirəm ki, kimlər gedir ora, kimlər hansı mahnıları oxuyur. Yəni, indi desəm ki, sizə o hansı mahnını oxuyur, məsələn, siz bilirəm ki, onu oxuya bilməyəcəksiniz, çünki heç kimin yadında qalmıyor. Nə oxuduqları mahnılar yadda qalmıyor, özlərini belə deyək də, dünya ulduzu artıq hesab edirlər. Dediyim kimi polislər saxlayır və buyurun keçin deyirlər.
bununla özlerini dünya ulduzu hesab edirlər. Ama hələ ki ölkələrində fakt budur ki, Azərbaycanda hələ bu insanlar özlerini sübut eləməyiblər. O özünü Nadir Rüstəmli və digər Avroviziya təmsilçilərimizə tutaraq çağırış etdi. Avroviziyadan kənarda bəs bu iştirakçılar haradasınız, neynəmisiniz, nə iş görmüşsünüz? Çıxartsaq belə arxivlərini, ortada heç nə yoxdur. Nə özlərinə məxsus bir mahnıları yoxdur, nə bir klipləri yoxdur. Bəs bu ulduzluq nəyə güvənib var? Müğənninin bu bənzətməsi isə aləmi bir-birinə qatmasa yaxşıdır. Bəzi müğənnləri bilirsiniz nəyə bənzədirəm, bu Avroviziyaya göndərilərini. O deşiyi olan şarlar olur, nə qədər belə nasosla havanı vurursan şişirdirsən, amma nə olur, bir yerdən pıs deyə buraxır da, yəni sonunda boşdan da, yəni. Gərək sənətçinin içi ümumiyyəti dolu olsun. Bu da Fariz İlyasın hələ çox danışılacaq müsahibəsi. Əgər onun bugünkü çıxışlarına Avroviziya təmsilçimiz Nadir Rüstəmlinin hər hansı iradı və ya əlavə edəcəyi bir fikir olarsa, biz onun da mövqeyini yayımlamağa hazırıq. Space Magazini izləməyə davam edin, bura çox maraqlıdır. İndi isə Space Magazin verilişinin sponsoru olan Balland haqqında qısaca məlumatımız var. Kəlbəcər dağlarının ətrini Balland halal süfrənizə gətirir, həm də halallıqla gətirir. Dağ çəmən balımızın tərkibində yüzlərlə dağ çiçəyinin nektarı, əlimizin zəhməti, ürəyimizin sevgisi var. 30 illik acımız şirin gerçəkliyə çevrilib. Balımızın ətri şirin xatirələrinizi, gənclik yaddaşınızı özünüzə qaytaracaq. Əlaqə nömrəsi 050-555-64-33. Balland, tezliklə hər evdə. Balland'ın məhsullarından əsla vaz keçməyin. Çünki adımız fərqimizdir. Space Magazin verilişi qısa aradan sonra davam edəcək. Kanalı heç bir yerə dəyişməyin. Namiq Qaraçuxurlunun səhhəti pisləşdi. Hal elə idi ki, evdən çıxmaq mümkün deyil idi. Hacı Nuran toyunun hazırlığına başladı. Kostyumunuz hazırdır, deməli toy yaxındır. O hazır vəziyyətdə qalıb. Bütün bunlar və daha çoxu. Birazdan Ayten Leyla qızının təqdimatında Space Magazində verilişin baş sponsoru Rəşad oğlu İnşaat. Sponsor Balland. Namiq Qaraçuxurlunun səhhəti pisləşdi. Hal elə idi ki, evdən çıxmaq mümkün deyil idi. Hacı Nuran toyunun hazırlığına başladı. Kostyumunuz hazırdır, deməli toy yaxındır. O hazır vəziyyətdə qalıb. Bütün bunlar və daha çoxu. Birazdan Ayten Leyla qızının təqdimatında Space Magazində verilişin baş sponsoru Rəşad oğlu İnşaat. Sponsor Balland. Reklamlardan sonra Space Magazin verilişi devam edir. Gözünüz bizdə olsun. İndi isə Space Magazin verilişinin baş sponsoru olan Rəşad oğlu İnşaat haqqında qısaca məlumatımız var. Müasirliyi, rahatlığı və funksionallığı özündə birləşdirən Rəşad oğlu İnşaat sizi qüsursuz yaşamağa dəvət edir. Rəşad oğlu İnşaat tikinti sektorunda yüksək xidməti, zamana qənaiyyəti və müasir texnologiyadan istifadəsi ilə fərqlənir. Belə ki, şirkətin əsas fəaliyyət istiqaməti fərdi yaşayış evlərinin, villa və kateclərin, ofislərin layihələndirilməsi, tikinti, təmir və dizaynıdır. Siz xəyal edin, Rəşad oğlu komandası gerçəkləşdirsin. İndi isə Space Magazin verilişinin sponsoru olan Balland haqqında qısaca məlumatımız var. Kəlbəcər dağlarının ətrini Balland halal süfrənizə gətirir, həm də halallıqla gətirir. Dağ çəmən balımızın tərkibində yüzlərlə dağ çiçəyinin nektarı, əlimizin zəhməti, ürəyimizin sevgisi var. 30 illik acımız şirin gerçəkliyə çevrilib. Balımızın ətri şirin xatirələrinizi, gənclik yaddaşınızı özünüzə qaytaracaq. Əlaqə nömrəsi 050-555-64-33. Balland, tezliklə hər evdə.
Ballendin məhsullarından əsla vaz keçməyin. Çünki adımız fərqimizdir. Növbəti sujetimiz Hacı Nuranla bağlıdır. Bizim sevimli müxbirimiz Ziyafət, baxın görün Hacı Nurana hansı sualları ünvanlayıb, elə yerindəcə o sualın cavabını aldı. Gəlin bərabər izləyək. Hətta deyilənə görə Hacı Nuran bu yaxınlarda subaylığın daşını atır. Hacı Nuran Hüseynov kiminle ailə həyatı qurur? Mən çox sevirəm. Məşhur xeyriyyəçi toya hazırlıqların başlandığını etiraf etdi. Kostyumunuz hazırdır, deməli toy yaxındır. O hazır vəziyyətdə qalıb. Hacı Nuran yeni şirkət yaradır. Hacı Nuran markası açarıq. O, hansı məşhurla iş birliyi qurdu? Mənə təkliflər gəldik, bizlə birlikdə eləyək. Diqqət ekrana, birazdan. Ekskluzivlər məkanı olan Space Magazin bu dəfə də çox maraqlı bir müsahibə ilə qarşınızdadır. Bir neçə həftə öncə Hacı Nuranın Space Magazini açıqladığı bu xəbər gündəm olmuşdu. Bəs sizdən nə zaman görürük Vitay? Olacaq. Nə zaman hazır olacaq? Hazırlıqlar gedir. Pandemiya tam bitsin inşallah. İnşallah. Yaxınlarda yenə gözlənir. İnşallah. Aday var? Var. Hər kəs bu xəbəri müzakirə etdi. Müzakirələrə səbəb olan bu xəbər bizi vadar etdi ki, Hacı Nuran Hüseynovla yarım qalan müsahibəmizi tamamlayaq. O bugün şəxsi həyatı ilə bağlı nələr etiraf edəcək, nələr? Biz isə müsahibəmizə hər zaman fərqli geyimləri ilə diqqətləri üzərinə çəkməyi bacaran Hacı Nurana elə geyimləri ilə bağlı sual verməklə başlayaq. Görək Hüseynov geyimlərini hardan alır? Özüm hazırlayıram, mən düşünürəm. Özünüz hazırlayın. Elə cavan yaşlarımda bütün kostyumlarımı, şarvallarımı, belə də köynəklərimi, qalstuklarımı özüm düzəldirdim. İllər keçdi, bir trendə çevirdi. Yəni belə bir şey ikinci satışda yoxdur. Bir ki səndən bir dənədir, bir dənədir, bir dənədir. Müsahibimiz geyim mövzusunda çox diqqətçildir ha. Bütün geyimlərini özü hazırlayan Hacı Nuran təpədən dırnağa bəzək düzək içindədir desək yalan olmaz. Heç bir geyimimiz, heç bir qasımız yoxdur. Yəni öz ideyalarımız. Köynəyim görsünüz iki varatnikdir, qalsıq bir deyirədir formada. Çox maraqlı. Nə görə belə də. Burada eynək səhv eləmirəm. Eynək sadəcə bir balaca belə də ki, kostyuma belə əlavə bir görünür. Yəni daha da belə. Maraqlıdır. Görəsən Hacı Nuran bənzərsiz geyimlərini harda hazırlayır? Olmaya o da bizneslə məşğuldur. Tikiş evi özünüzündür yoxsa necə? Tikiş evi deyil. Sadəcə ev şəraitində mən çoxdan, yəni mənim hobimdir. Mən çox sevirəm bu işi, belə bir. İşçiləriniz əlbəttə tikir də bunları. Yox, özüm üçün özüm tikirəm. Başqalarına belə deyək, kiməsə məsləhət görüm, arasa geçsin, məsləhət. Özünüz başqasına tikmirsiniz? Vaxtım yoxdur fiziki, inanırsınız. Qabaq vaxtım belə belə ki, daha çox vaxtım var idi. İndi sadəcə vaxt məhdudu ona görə yalnız özüm üçün. Yaxşı, ay Hacı Nuran, deyirsən ki, hələ şirkətim yoxdur. Bəs nə zamansa bu hobbini biznesə çevirə bilərsənmi? Hadi laf qalabalığını bıraxalım da iş konuşalım, biznes konuşalım. Düşünmürsünüz ki, bunu bir biznesə çevirəsiniz, bunu bir şirkət atıb? Fikir var idi. Yəni, bir çox insanlar mənə təkliflər gəldi ki, bizlə birlikdə eləyək, belə eləyək, belə eləyək. Sadəcə, yenidən vaxtım məhdud olduğuna görə mən çox şey, fiziki. İnşallah, qismət olsun Hacı Nuran markası açarıq, inşallah. İnşallah. Ne şəfəsin? Ben patronum. He patronsun. Ben de patron yarısıyım o zaman. Bana sen patron yarısın de. Söyle buraya. Gel buraya. Patron yarısın de bana. Söyle bana. Patron yarısın. Patron yarısın de. Patron yarısın. He şunu bileydin. Bak bu itiraf tam yerine düştü. Böyle stilde çok nadir alarda insanlar var ki giyinme isteyir. Yani evet. Ama standart böyle değil ki. Kostümler seviyor. Ama siz her zaman farklılarınızı giyinmeler. Öyle. Neyinizse. Özüm için. Sadece olarak biraz seçilmək üçün, biraz həyatı daha da rəngərən görmək üçün. Adam istəyir ki, biraz qeyri-adi bir şey olsun. Hə,
gəldi əsas məsələyə. Müxbirimiz Yaman hazırlıqlı daha onun Hacı Nurana verdiyi suala baxın. Hamıya maraqlıdır ki, Hacı Nuran müəllim öz toyunda hansı dekorasiyada bir kostyumla çıxış edəcək? Necə olacaq? Onu da özünüz çəkəcəksiniz? İnşallah. O hazır vəziyyətdə qalıb. O hazır vəziyyətdə qalıb. Məyvanın yoxdur tayı bu yerdə. Görmədik toyunu mübarək olsun. Sağ dışına, sol dışına borç olsun. Görmədik toyunu mübarək olsun. Sağ dışına, sol dışına borç olsun. Kostüm hazırdırsa, deməli yaxın günlərdə toy olacaq. Kostümünüz hazırdır, deməli toy yaxındır. İnşallah. Mən dediniz pandemiyadan sonra demiyorlar ki pandemiya bitib. Hər kəsə maraqlıdır ki nə vaxtdır toy? O qədər hadisələr olub, şəhidlərimiz var. Üstəlik də bir neçə sənət dostlarımız da nəsə deyir ki, Rəngiz xan, Qasım o, başqaları da nə qoyur. Bu biraz belə deyək. Rahat bir vaxt deyirdi. Yəni istəmərəm ki kimisə evində bir matəm olsun, mənim evimdə şad bir günüm olsun. Ona görə istəyirəm ki tam rahat bir vaxt idi. Necə deyərlər, Hacı Nuran yaman yerdə gecələdi. Müxbirimiz Hüseynovu sual ateşinə tutdu. Bəs şov biznesdən deyil xanım? Yox, şov biznesdən. Uzaqdır. Şov biznesdən. Sirdə isə hansı? Şov biznesdən deyirəm deməkdir. Sadəcə aparıcılıq o deməkdir ki, şov biznesdir. Şov biznes daha çox belə deyək, xaricdə o söz daha çox istifadə olunur. Şov biznesdən hansı bir xanımla evlənmək barədə düşünərdiniz nə baxsa? Yəni elə bir şov şov biznesdə evlənməyən xanım yoxdur ki, ailə qurmayan xanım yoxdur. Suboy olsa evlənərdi yəni. Yox. O fərq yoxdur. O şov biznesdə belə pis insanlardır. Adi bir insanlardır onda. Kaprizləriniz yoxdur ki, Hacı Nuran müəllim? Yox, kaprizli adam deyiləm. Yoxdur. Kaprizli adam deyil. Sizlə yola getmək asandır yəni. Əlbəttə. Gələcək həyat yoldaşınız sizlə rahat yola gedəcək. Çox, inşallah. Nişan falan da olmayıb hələ ki, hə? Eşim bir de bir şey yaşarsınız. Ha, gel inşallah birlikte bir şey yaşarız. Diğer diğer haberiler. Konuş sana bir tane. Neden hep susuyorsun? Susmak neyi halleder? Neden anlatmıyorsun? Birinci baş söz verim, sənə deyəcəm nə vaxt. Mütləq. İnşallah. Bəli, əziz izləyicilərimiz, bu da məşhur teleaparıcı, xeyriyyəçi Hacı Nuranla olan ekskluziv müsahibəmiz. Onun bugünkü sözlərinin gündəm olacağına heç bir şübhəmiz yoxdur. Qarşıda daha maraqlı sujetlərimiz sizi gözləyir. Odur ki, Space Magazine izləməyə davam edin. Ekrana yaxın əyləşin, dəyərli izləyicilərimiz, növbəti sujetimiz hər kəs üçün maraqlı olacaq. Azərbaycanın xalq artisti Rasim Balayev, sevilən aktrisalarımız olan Nəzakət Məmmədova və Kimna Sultanova haqqında görün nələr dedi. Gözünüz bizdə olsun. Nəzakət Məmmədova və Kimna Sultanova arasındakı qalmaqalı Rasim Balayevdən sərt reaksiya. Biabr eləyirsiniz, o olmaz. Sənətçidən ağla sığmaz sözlər. Dodaq bundan sallanır, nə bilim, üz belədir, ay, bunun nə lazımdır? Rasim Balayev aktrisaları tənqid atəşinə tutdu. Öz sifətlərini itiriblər. Öz sifətlərini itiriblər. Aktyordan məsləhət. Öz sənətləri ilə məşğul olsunlar. Diqqət ekrana. Ötən həftə Rasim Balayevin Space Magazine verdiyi açıqlamalar gündəm oldu. Onların zövqün körləyirlər. 7-dən 77-yə hər kəs onun bu açıqlamalarını müzakirə etdi. Futbola baxıram, çünki mən, o məni əsəbləşdirir. Həkim mənə deyib ki, acığın gələn verilişlərə baxma. Rasim Balayevin sözləri bütün bunlarla bitmir. İndi isə o, Nəzakət Məmmədova və Kimnaz Sultanov arasındakı qalmaqaldan danışacaq. Diqqətiniz bizdə olsun. Ömrünün böyük bir qismini Azərbaycan kinosuna, incə sənətinə həsr edən Rasim müəllim nəinki Nəzakət Məmmədova və Kimna Sultanovadan, ümumiyyətlə gənc aktyor və aktrisaların demək olar ki, hamısından narazıdır. İstedadlı uşaqlarımız var, amma onlar baxmayaraq ki,
institutda təhsil alıblar. Amma onlar çəkiliş meydançasında yetişməlidirlər. Və onlara çox təəssüf ki, meydan yoxdur. Mən məsələn qutarmışdım, gəldim kinonun qaynar vaxtına düşdüm. 70-ci illər, 80-ci illər. Amma ora düşməsəydim, mən yetişməzdim. Ey şəkərləb, yar şirin ruzigarın, hardasın? O günahkar qulunu... Əndə sığar ki cəhan, mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Ona görə deyirəm gənclərə, bu çəkiliş meydançasında yetişmək lazımdır. Onun üçün də filmlər çəkilməlidir və onlar da orada öz biliklərin, müəllimlərdən aldığı sənəti orada göstərsin. Dahi sənətkar canlandırdığı obrazları misal gətirib öyüd nəsiyyət verməyi də unutmadı. Ora mən bütün Allah verdiyi mənə talantımı, ondan sonra sağlamlığımı, ondan sonra sinirlərimi, əsəbimi, sonra orada ətraf, rejissor, hamısı professional idi. Orada elə belə şey yox idi. Ona görə yüz ölçüb bir biçirdi. Sən sənə gər yar, sən gəl ey könül yar istəmə. Gəl ey könül yar istəmə. Yar dildar ol mənə, sən yar dildar istəmə. Sən yar dildar istəmə. Rasim əlim, Nəsimi filmi yenidən çəkilsə, hansı səhnəni yenidən oynamaq istəyərsiniz? Heç birini, çünki onları biz yüz ölçüb bir biçmişik. Həm də mən Nəsimiyə də yaramıram. Çünki o vaxtı mən cavan idim. Nəsiminin cavanlığını da oynayırdım. Orta yaşında və son şeydə qrimlə eləyirdim. Amma mən bugün qrimlə cavanlaşa bilmərəm. Taqətim, səbrim tükəndi onsuz ah, mən nə eylərəm? Əqlimi şeydə ağlan ol, çeşmi fəddan ayrılır. Rasim müəllimin hər şeydən xəbəri var. O, ötən həftələrin birində verilişimizdə qalmaqal yaşayan iki aktrisa, Nəzakət Məmmədova və Çimnaz Sultanovaya öz iradlarını bildirməkdən çəkinmədi. Öz sənətləri ilə məşğul olsunlar, öz üzərində çalışsınlar. Bir uğurlu roldan sonra rahat dayanmasınlar, bilsinlər ki, günü gündən inkişaf eləmək lazımdır. Hər bir filmdə yeni ştrixlər tapsınlar, yeni oyun tərzi tapsınlar. Da bir-birinə, mən məsələn, yadımdadır ki, biz elə işləyirdik ki, bizim lazımsız söhbətlərə vaxtımız olmurdu. Balayev bu dəfə çox sərt danışdı. O, aktrisaları tənqid atəşinə tutub bir ifadələr işlətdi ki, bu sözlər hələ çox müzakirə ediləcək. Biz ancaq bir-birimizə kömək eləyirdik, ondan sonra oxuyurduq, maraqlanırdıq, yaxşı filmlərə baxıb oradan öyrənirdik. Körpə uşaqlar o Çimnazın o pozlarına baxıb nə tərbiyə götürəcək heç nə. Sən sənəti və nə edirsən şəxsiyyəti alçaltmaq, bir-birinizə biabr eləyirsən. Bir-birinizə biabr eləyirsən. O olmaz, olmaz. Mən tərəfdarı da öyrənmirəm. Sənin kimi qadınları lağa qoymuşam və göstərmişəm ki, ay cəmat, bax belə qadınlar da var bizim Azərbaycanda, təəssüflər olsun. İllərin sənətkarının aktrisalar arasındakı qalmaqala reaksiyası gündəmə bomba kimi düşəcək. Çox təəssüf, bizim vaxtımızda, yəni aktyorlar, bir-birinə o qədər səmimi yanaşırdılar, bir-birimizə kömək eləyirdik. Amma belə olmaz ki, onlar elə söhbətlər eləyirlər, elə temalardan danışırlar ki, adamın əti tökülür. Olmaz. Adamın əti tökülür. Normal ana nə uşağın gizlənməz, nə ailəsin gizlənməz. Uşaqları, insan uşağı mən nə bilim, ən öndə olan bir rəbdən sonra uşaqdır da, yəqin ki, valideyn də uşaqdır. Onun bir soyunu yoxlamaq lazımdır. Çox nahaq və mən belə şeylərdən xoşum gəldi. Ey özündən bir xəbər qafil, oyan! Həqqə gəl ki, həqq deyil, batil, oyan! O
Olma fani aleme mail oyan. Mərifətdən nəsnə qıl hasil. Oyan. Rasim müəllimin bu sözlərinə diqqətlə qulaq asın. O, aktrisalara üz tutub nələr dedi, nələr. Öz sifətlərini itiriblər. Öz sifətlərini itiriblər. Allah sənə veribsə, o olmalıdır. Dodaq bundan sallanır, nə bilim, üz belədir, ay, bunun nə lazımdır? Allah sənə veribsə, olmalıdır. Mən belə düşünürəm. Ola bilsin, onlar mənlə razı olmazlar, amma mən belə düşünürəm. Bu da Azərbaycan Kinematografçılar İttifaqının sədri, xalq artisti Rasim Balayevin Space Magazinə ekskluziv açıqlamaları. Əgər aktrisalar Çimnal Sultanova və Nəzakət Məmmədova onun fikirləri ilə razılaşmasalar və ya hər hansı əlavələri olarsa, biz onların da mövqelərini yayımlamağa hazırıq. Gözünüz Space Magazində olsun, bizim verilişimiz öz axarı ilə davam edir. Bura çox maraqlıdır. Namiq Qaraçuxurlunun fanatları ekran qarşısına bir balaca da yaxın əyləşsə, onlar üçün növbəti sujetimiz çox maraqlı olacaq. Məhz Namiq Qaraçuxurlu Space Magazin kamerası qarşısına keçib ən ekskluziv açıqlamalarını bizə açıqladı. Gözünüz bizdə olsun, gəlin bərabər izləyək. Namiq Qaraçuxurlunun başına iş gəldi. Hal elə idi ki, evdən çıxmaq mümkün deyildi. O, uzun müddəti görünməməyinin səbəbini açıqladı. Baş gicəllənmə. Nə baş verir? Mürəvlanma. Gözünüz bizdə olsun. Bir çarə tapa bilmirdik. Bütün bunlar birazdan. Ayrı-ayrılıqda hər bir sujeti müzakirələrə səbəb olan Space Magazin yenə də ekskluziv bir müsahibə ilə qarşınızdadır. Bu dəfə şov-biznesin ən çox danışılan, atdığı hər addım gündəm olan, son zamanlar mediyadan gen gəzən meyxanaçı müğənni Namiq Qaraçuxurludan müsahibə aldıq. Gəl səni görsün, rahat olsun var canın. Başqa nəyin var ki, qalıb bir quru canın. Hər səni səsləyəndə yarım canım dedin. Yanında qalıbdır yar canım. Uzun zamandır gözümüzə dəymirsən, ay Namiq. De görək, haralardaydın, niyə görünmürsən? Olmaya başına iş gəlib. Televiziyalara ancaq yeni iş olanda çıxıram. O da yeni işim son zaxları yoxdur. Həm də verilişlərin, yəni keyfiyyətin bilirsiniz də. Yəni, necədir? Yəni, verilişlərimiz var, amma aləm bir-birinə qatan verilişlər də var. Ona görə çox çıxmıram. Sən demə, Qaraçuxurluya çalışdığı şirkət bəzi verilişlərə çıxmağı qadağan edibmiş. Türkiyədə studiya var, onlarla mənim kontraktım var, onlardan icazəsiz heç bir verilişə çıxa bilmirəm. Onlar nəyi məsləhət görür, orada çıxıram. Nəyi məsləhət görürlər məsələn? Hansı məsləhət görməyiblər? Əsasən bu danışmaq proqramlarını məsləhət görməyiblər, çünki çıxasan, yaradıcılığı göstərəsən. Danışmaq proqramlarında belədir ki, yəni ağ-qara bir də görsən bilinmir, elə adamı səhnən üzbəz qoyurlar ki, heç sənə aidiyyatı yoxdur, ona görə belə şeyləri biraz qadağa qoyuruq. Müxbirimizin sualı müğənnini çaşbaş salsa da, Namiq söz ustadıdır. O bir yol tapıb vəziyyətdən çıxmağı bacardı. Namiq Qaraçuxurluyada, yəni qadağa qoyan tapıldı. O da şirkət işləyirik də. Amma bitir, az qalıb. Nə qədər? Bitir, əgər uzatmasaq, bir kəyə kontraktımız bitir. Ondan sonra televiziyalarda çox-çox görəcəksiniz. Ondan sonra ixtiyar öz əlimdədir, amma yenə də mənim öz düşüncəmcə, hər verilişə getmək də doğrudur. Çünki verilişlərimiz çoxdur, hər əsində bir zövqü var. Ola bilər, onlar daha zövqlidir. Bir görürsün, uyğunlaşmırıq. Siz onu televiziyalarda görməyib, elə bilməyin ki, yeni layihələr üzərində çalışmır. Görün, hələ Namiqin neçə layihəsi var. Var, duyetlərimiz var. İnşallah sabah saat, axşam onda zapisə gedirəm. Yeni mahnım var, həzin bir mahnı çıxardıram. Bir sügün bir duyetimiz var, onunla bağlı görüşümüz var. Kimdəndir? Görərsiniz Allah qoysa. Deməli belə, Qaraçuxurlunun yeni dueti var. O duet ortağı barədə yeni bir informasiya verməsə də yaman sevincli görünür. Duetin meyxanaya aiddir bir xanımlandır. Maraqlı bir fikirdir. Adı? Tezliklə görəcəksiniz. Hamiyə maraqlıdır ki, görəsən bu duet Namiq Qaraçuxurlunun Aygün Kazımova ilə oxuduğu duetlər qədər uğurlu olacaqmı? Dəyişiksin bütün aləm. Sevirəm, səni hər dəm sevirəm, daha mən həm sevirəm. Sevirəm, səni hər dəm sevirəm, daha mən həm sevilib, həm sevilib.
gələk hər kəsin səbirsizliklə gözlədiyi məsələyə. Namiq Qaraçuxurlunun səhhətində nə baş verir? Zarafatlarından geri qalmayan Qaraçuxurlunun başına görün, nələr gəlib. 10 gündür problem var idi səhhətimdə. Nə idi problem? Baş gicəllənmə, şöhrətdən də öyrədi. Baş gicəllənmə, üzr istəyən, ürəyvlanma, sonra da öyrəyimdən daş düşdü. Ondan da düzəldik. Namiq pulunu yaman çox istəyir ha. O heç həkimə belə getməyib. Əməliyyat olundunuz yoxsa? Yox, yox, özü düşdü. Özü düşdü? Evin içində. İynə vurdum, gəzdim, düzəldim. Amma çox ağrılamısınız. Çox sıxılmısınız. Çox yox, 1-3 kilo. 3 kilo. Neçə kilo qram? Mən 84-85 idim, olmuşam 81. İndi bəlli olur ki, o pulunu çox istədiyinə görə yox, ayağa durmağa belə taqətinin olmadığı üçün həkimə getməkmiş. Siz müğənninin gülməyinə baxmayın. Deməli, onun vəziyyəti çox ağır imiş. 2 gün düzəldim, 2-3 gün düzəldim, sonra yenə tutdu. Davam elədi, elədi, bir çarə tapa bilmirdik, sən demə daş imiş. Çox güman ki. Həkimə getmək barədə düşünmədiniz, getmədiniz heç? Bilmirdim, gedə bilmirdim. Vaxt yox idi? Yox, yox. Hal elə idi ki, evdən çıxmaq mümkün deyil. Nə deyək, ay Namiq, Allah şəfa versin. Çalış arada işlərindən vaxt tapıb müayinəyə də gidəsən. Necə deyərlər, dünya malı dünyada qalır. Bəli, əziz izləyicilərimiz, bu da Namiq Qaraçuxurlu ilə bizim ekskluziv müsahibəmiz. Gəldik çatdıq bir verilişimizin də sonuna. Amma dəyərli izləyicilərimiz, bizi sevənlər, heç də heyfslənməyin. Çünki düz bir həftədən sonra Space Magazin verilişi yenidən sizin qarşınızda olacaq. Əgər bizim verilişimizdə gedən hər hansı bir sujeti qaçırmısınızsa, heç də pis olmağa dəyməz. Çünki Space Magazin verilişinin Instagram səhifəsi gecə və gündüz düz 24 saat ərzində sizin ixtiyarınızdadır. Bizim sosial şəbəkəmizə daxil olub, bütün sujetləri orada izləyə bilərsiniz. Əlbəttə ki, adət-ənənəmizə sadiq qalaraq getməmişdən əvvəl mənim öz təşəkkürlərim var. Bu gözəl saç və makyaja görə stilist Şəkər xanıma, bu füsünkar geyimə görə isə Leporin butikinin bütün əməkdaşlarına öz təşəkkürümü bildirirəm. Bir həftədən sonra yenidən görüşmək ümidi ilə sizə hələlik deyirəm.